Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Yerdəki maqnit qasırğasının gücü son saatlarda xeyli artaraq G3 səviyyəsinə çatıb. Milli Azreporta istinadən xəbər verir ki, bu barədə Rusiya Tətbiqi Geofizika İnstitutunun Kosmik Hava Monitoringi Mərkəzi məlumat yayıb. Hazırda planet yüksək səviyyəli günəş partlayışlarından sonra 5 göstəricidən ibarət monitoring şkalası üzrə güclü mənasını verən G3 səviyyəli maqnit qasırğası yaşayır. Qeyd edək ki, bu hadisə xüsusi risk qrupundan olan xəstə insanlarda baş ağrılarının və miqrenin yüksəlməsi halları kimi narahatçılıqlar, yuxusuzluq, stres və depressiya tipli hallar meydana gətirə bilər. Eyni zamanda kafein və alkoqol tərkibli içkilərdən imtina etmək lazımdır. Kompüter qarşısında və mobil qurğularla az vaxt keçirmək və ağır iş yükünü azaltmaq geomaqnit sahəsinin həyəcanlaşmalarının sağlamlığa mənfi təsiri riskini azaldır.